bacı qardaş böyüyəndə görmüsən də o balaca bacı qardaş orada Moskvada baxmısan onları? Bəli, bəli. Baxmısan da yəni. Mehrimə dünyaya gəldiyi gün burdan getdim birbaşa təyyarə ilə xəstəxanaya. Bir böyük bacı kimi, yəni anana da yardım kimi belə deyim də. Beləmək. Yox, yox, yox. Bizdə ümumiyyətlə uşaqları beləməyib mama heç vaxt. Belə deyim də, həm uşaqlara baxıcı olubdu, həm də mama o qədər həssasdır ki, onlara qarşı. O özü üstündə titrir, bizimki ancaq oynatmaqdır. Yəni heç biz oynadırdıq. Yaxşı, onu keçdim növbəti suala. Sən haçan fasiləyə çıxırsan? Hə, mən belə deyim də. Ya çıxacaqsan mı? Yəni, ola bilir ki, çıxmasan. Belə bir şey deyim. İnşallah avqust ayında gözlənilir ana olmağım. Allah nəsib etsin. Təxminən ayın tarixi? 8-i yəqin ki. Şirbürcü. Şirbürcü, bəli. Ay, maşallah. İnşallah. Açığı, bizdə evdə bu problemdir hal-hazırda ki, Getmə, iş, dayan. Mən də deyirəm ki, mən evdə hər gün oturanda sıxılıram. Bilirsiniz, işləməyə örgəşən insan alınmır məndə heç cürdə, yəni depresiyaya düşürəm. Amma səhnədə olanda, öz işimlə məşğul olanda xoşbəxt oluram. Onsuz da yay fəsilinə təsadüf edir də məhrəmi yayı. Bəli, mənim bəxtimlə, mən bir tək iyun ayını çalışacağım. Sonra iyul-avqust fəsilə vermişik, amma sentyabrdan artıq işlər yazılıb. Davam edəcəksiniz. Davam edəcəksiniz.